Elvina deyir ki, həyat yoldaşının səhhətindəki problem peyvənd vurdurduqdan sonra üzə çıxıb. Elvina yoxlanışdan keçmədən peyvənd vurulub. Sonra gözlərinin içi, dərisi saralmağa başladı. Biz elə düşündük ki, sarılıq xəstəliyidir. Bunun əleyhinə müalicə etdirdik. Bir ay sonra həkim yoxlanışına gedəndə məlum oldu ki, hepatit C xəstəliyidir. Təcili müalicəyə başladıq. Sonra qara ciyəri də sıradan çıxdı. Bir müddətdir xəstəxanada müalicə olunur. Lakin effekti yoxdur. Çünki dalağına su yığılıb, qara ciyərinə görə ödü kəsilə bilmir. Analizdən sonra burada və yaxud da xaricdə əməliyyat olunmasına həkim qərar verəcək. İnşallah əməliyyat Azərbaycanda baş tutar. Biz televiziyalara da üst tutacağıq. İstəyirik ki, Elvin xəstəlikdən azad olunsun. Onun 3 övladı var. Ailəsinə və sevdiklərinə görə yaşamalıdır. Biz fondlara da ərizə yazacağıq. Əlimiz hara çatsa, kim nə məsləhət görsə hər şeyi edəcəyik ki, Elvin sağalsın. Çünki tez-tez deyir ki, mən yaşamaq istəyirəm, hələ cavanım. Əməliyyat təcili olmalıdır. Həyat təhlükəsi var. Hər an nə isə ola bilər.